En iyi sağlıklı beslenme uzmanı ödülümüz var. Mehseti Hüseyinova'ya veriyoruz. Yılın en iyi sağlıklı beslenme uzmanı ödülünü Nefise Karatay'ı da bir kez daha sahneye davet edelim. Bu ödülü kendisine takdim etmek üzere. Tebrik ediyoruz. Akşamınız xeyirli olsun, əziz qonaqlar, hörmətli tədbir iştirakçıları. Mən də Azərbaycandan, Bakıdan hamınıza sevgilər, salamlar gətirmişəm. Və Atakan bəyə, Koray bəyə çox böyük təşəkkürümü bildirirəm ki, Türkiyə Avropa İş Dünyası ödüllərində Azərbaycanı da Türkiyənin bir parçası olaraq dəvət elədi. Və təkrar bu ödül üçün də təşəkkür edirəm. Bizim gibi farklı alanlarda çalışan insanlarının emeğinin karşılığı olarak bu ödülleri almaktan onur duyuyoruz. Teşekkür ederim. Sağ olun.